Azərbaycanda qış turizm mövsümünə start verilib. 16-17 dekabrda Dövlət Turizm Agentliyinin təşkilatçılığı ilə Azərbaycanda qış turizmi mövsümünün açılışı və turizm imkanlarının tanıdılması məqsədi ilə kütləvi informasiya vasitələri nümayəndələri üçün Şaxdağ Turizm Mərkəzinə 2 günlük media tur təşkil olunub. Media turun məqsədi Azərbaycanda qış turizminin təşviqi, turizm məhsullarının tanıdılması, bu sahəyə marağın artırılması eləcə də Şaxdağ Turizm Mərkəzinin qış mövsümünə hazırlıq imkanları, həyata keçirilən işlər və yeniliklər haqqında ictimaiyyəti məlumatlandırmaqdır. Tədbir çərçivəsində media nümayəndələrinə Şaxdağ Turizm Mərkəzinin 2023-cü il üzrə fəaliyyətinə dair video təqdimatı nümayiş olunub. Tədbirdə çıxış eləyən Şaxdağ Turizm Mərkəzi Qapalı Səhmdar Cəmiyyətinin sədri Rüstəm Nəcəfov bu qış mövsümündən xizək həvəskarları üçün uzunluğu 1800 metr olan və müxtəlif beynəlxalq xizək yarışmalarının keçirilməsi üçün nəzərdə tutulan xüsusi yeni yamacın istifadəyə verildiyini, eyni zamanda kompleksdə fəaliyyət göstərən xizək yamaclarının daim qardan təmin olunması üçün qar generatorlarının sayının 449-dan 488-ə çatdırıldığını bildirib. O həmçinin bu il Şaxdağ Turizm Mərkəzinin qlobal turizm bazarlarına çıxış imkanlarının genişləndirilməsi və turizm cəlbediciliyinin artırılması məqsədi ilə Rusiya, Qazaxıstan və Özbəkistanın dağ kurortlarını özündə birləşdirən Avrasiya Dağ Kurortları Alyansına üzv seçildiyini və gələcəkdə bu əməkdaşlığın Azərbaycanın qış turizminin inkişafına müsbət təsir göstərəcəyini qeyd edib. Tədbirdə media nümayəndələrinə 2024-cü ilin mart ayında Şaxdağda ilk dəfə olaraq Xizək Alpinizmi üzrə Beynəlxalq Xizək Alpinizm Federasiyasının beynəlxalq seriya yarışının keçirilməsi haqqında məlumat verilib. Media turda kütləvi informasiya vasitələri nümayəndələrinin maraq doğuran sualları da cavablandırılıb. 2 günlük tədbir çərçivəsində kütləvi informasiya vasitələri nümayəndələri otellər, turizm mərkəzində qonaqlara təklif olunan müxtəlif əyləncələrlə tanış olub, xizək vasitələri, kanat yolları, müxtəlif attraksionlar və qış əyləncələrindən istifadə ediblər. Media tur çərçivəsində həmçinin qış mövsümünün açılışı ilə əlaqədar Rusiya, Belarus, Özbəkistan, Qazaxıstan və Serbiyadan eləcə də bir sıra yaxın şərq ölkələrindən dəvət olunan 90-a yaxın turizm nümayəndəsi və blogerlər həmçinin xarici tərəfdaş kurortların 12 üzvü iştirak edib. Xatırladaq ki, 2023-cü ilin yanvar ayından dekabrın 15-inə qədər Şaxdağ Turizm Mərkəzində otellərdə gecələyənlərin sayı 67.821 nəfər, mərkəzə səfər eləyən qonaqların ümumi sayı isə 158.506 nəfər olub.